Acı həqiqətlər silsiləsindən. Soyuqdəymə əslində fiziki narahatlığa səbəb olan bir xəstəlikdir və müsəlmanın günahlarının təmizlənməsinə kəffarə olan yaxşı bir haldır. Ancaq bu soyuqdəymə mənəvi bir xəstəliyə çevrilib, ümmət arasında yoluxmaya səbəb olarsa, bu günahlara kəffarə olmur, günahın özü olur. Bugün sanki soyuq dəyib bu ümmətə. İsti münasibətli qardaşlığa soyuq dəyib. Hərarətli münasibətlərə soyuq dəyib. Bir-birinin halını maraqlanmağa, sevgi dolu görüşmələrə soyuq dəyib. Xəstə ziyarətləri özü xəstələnib. Sədəqələrimizin sədəqəyə ehtiyacı var. Cənazə namazlarının özü ölüb. Süni təbəssümlər, uzaqdan uzağa salamlaşmalar soyuyan münasibətlərin nəticəsidir. Görsənən odur ki, soyuqqanlı olmağı yanlış başa düşmüşük. Bu arada Ramazan da soyuq keçir. Yəqin bu il qışa düşüb ona görə. Qorxuram ki, belə getsə, bu soyuqluğu cəhənnəm istisi əridə.